Mən sələ billah kim Allah üçün istəyərsəm. Yəni kim Allahın adına Allah üçün başqasından bir şey istəyərsəm. Burada ərəb dilində sual gəlir. Mən sələ. Sələ yəsəlu iki qismdir. Birincisi hansısa formayla Allah üçün istəmək. Misal üçün deyir ki, əsəlükə billah. Səndən istəyirəm Allahın adına. Necə ki, üç nəfərin hədisini keçdik biz. Hansı ki, keçəl, kör və bir də ki, dərisində xəstəlik olan yana mələk birinci dəfə gəlir və onun üçün istədiyini dua edir ki, Allah da versin. Və sonra gələndə deyir ki, əsəlükə billəzi ətakəl cildəl həsənə. Sənə gözəl dəri verən və gözəl rəng verənin adına səndən istəyirəm bir dəvə. Yəni, onu verən kimdir dərini, rəngi? Allah da var. Yəni, Allahın adına Allah üçün səndən istəyirəm ki, bir dəvə verəsən. Bu birinci növ istəmək. İkinci qisim isə Allahın, yəni, sələ ərəb dində həm istəmək həm də sual soruşmaq. Sualun sözü, bizə sual deyirlər də. Sualun ərəb sözüdür. Məsələtun özü də ərəb sözüdür. Onu sələ həm istəmək, nəyəsə bir şey istəmək. Mənim üçün sual verməyə deyilir. Birinci növ istəməkdir. İkinci növ sual vermək. Sən Allahın şəriəti haqqında, Allah Taalanın və yaxud da Allahın şəriətinin icazə verdiyi hər hansı bir şey istəmək. Misal üçün, kasıb adam şəriətdə icazə verilən şey istəmək. Kasıb zəkatdan istəyir. Və yaxud da dini hər hansı bir şeyi soruşur. Elmi məsələni soruşur. Yəni, bunlar ikisi də icazəlidir. Kasıb zəkatdan istəyir, zəkat malı yığılıb, zəkatı yığanlar yığıblar, deyək ki, bu işə baxan idarə var və kasıb da gəlir, o zəkatdan özü üçün istəyir. Və kimsə istəyərsə hər hansı bir şey Allahın adına, Allah üçün, onu rədd etmək, geri qaytarmaq ya məkruhdur, ya da ki, haramdır. O da soruşanın və ya istəyənin və yaxud da istənilənin halına baxır. İstəyənin və həmçin istənilənin halına baxaraq ya məkruhdur, bəyənilmə, ya da ki, haramdır.